özünü hesaba çəksən Allahın bütün mesajlarını alacağsan, anlayacağsan. Ən xırda və ən böyük hadisədə onda həyat çox maraqlı olacaq. 24 saat Allahla olacağsan. Zikr budur. Zikr deyirlər, zikr, Allahı zikr etmək zikr budur. Yoxsa məsələn subhanallah, subhanallah maşına baxıb subhanallah, subhanallah. Subhanallah, subhanallah onun paltarına baxıb subhanallah. Bu, bu zikr deyil. Dildir zikir fikri onda bundadır. Zikrin mənası budur ki, insan hər bir şeyin, o maşının keçməsində də, o bahalı paltarlı bir adamın keçməsində də Allahı kəşf eləyə, Allahı. Görəcəksən ki, sən demə bu Allahın işi gücü məndəndir ki. Gecə gündüz mənimlədir, mənimlə danışır. Allahın hekayəsi var, söhbəti var məndən. Başqa bir hədəf yoxdur yaşamaqda. Şeytan da hey, o səsçüylə bax, o deyir dilin zikr deyə dedi. Ona bax, heç bunu görməmişdin. Buna bax, bu falan kəsinin oğludur. Ona bax, bu, dil zikirdir. Bu zikrin mənası yoxdur, faydası yoxdur insan üçün. Ondan sonra insan bir üst bir hikmətə gəlir çatır ki, artıq qabaqdan bilir nə hadisə başna gələcək. Da hissəlirdə baxaraq içində İçinə baxır, deyir, hə, va burdan zərbə gəlməli idi yaxın vaxtlarda. O zərbə gələndə deyir, hə, bildim, bəllidir, gözləyirdim bunu. Gözləyirdim ki, va məndə bu nöqsan var, bu hadisə gəlməli idi. Bir yerə çatır ki, ölümünü də bilir. Ölümünü də bilir. Ki, yəqin ki, də bitdi. Bilirsiz, o ölümünü bilən adamlar necə bilir? Təxmin eləyir, eləyir ki, hə, bitdi də mənim son nöqtəyə çatdım. Bu təhlilin özünü, təhlilin nəticəsində bilir öz görününə böybəsirət verir insana. Özünü təhlil edir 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 görə həyat hekayəm bitməy üzrədir. Təxminən müəyyən eləyir, bəzilərla gününə saatına qədər bilir. Amma çoxunu qəfil yaxalır ölüm. Ölən kimi də dirə Allah xəbər eləyərdi də mən bilmirdim axı. Allah da deyir xəbər eləmişəm hey neçə dəfə. Dir hacı, bir yadındadır, qonşun rəhmətə getmişdi. O sənə xəbər idi sənə ki hazırlaş Ondan sonra dostun dünyasını dəyişdi. Bunlar hamısı sənə xəbərlər idi. Sən elə birinki ölüm ancaq qonşu üçündü. Qonşular öləcəyi hamısı. Pis düşmürdün ki bu mənə xəbər göndərir. Özünü mühasibənin ən e, belə deyək vacib məqamı, neçin dillər cənazə, dəfnidir, cənazədir, dəfnidir. Bir söz necədir? Özünlə əlaqələndir. O tabutda deyir özünü gör, özü. Tabutda özünü gör get aparırlar məni qoydular qəbrin içinə yalvarıram ki ilahə qaytar məni indi qəbr sanlıqdan qaydanda dinən qaytardı məni istisnaən bir dəfə istisna hal olaraq məni qaytardı dünyaya ular hamısı hədisdir deyir ən azı 7 qədəm 7 addım cənazə görəndə gedin heç tanımırsınız kimdir aparırlar 7 addım gedin görəsən nə hikməti var heç nə belə qəliz hikmət axtarma 7 addım düşünməyinizdir özvə gəlməyib istəyir. Özvə gəl, özvə gəl. Özvə gəl, hər şeyi tapacaqsan. Özvə qayıt. Özünlə məşğul ol. Yeddicə addım getdirəm, ən minimum təfəkkür üçün fürsətdir. Ayıltsın səni, bir anlıq o cənazə qopardsın səni, ətraf aləmdən daxili aləmə yönəltsin, öz iç aləmə yönəltsin. Amma gedirlər yanındakı ilə danışırlar o öz işindədir. Ölünü orada basdırırlar, burada deyib gülürlər. Ələlə salam neçə yerdə görmüşəm narahat olub bir də bu, bu yerdə. Cənazə dəfn olunurdu. Bir dəstə oturub orada deyib gülürdü. Baxta dedi, elə bil ki heç bu gün sizin üçün deyil. Heç sizə aidd deyil. Heç sizin üçün bu gün gözlənilmir. Özünüz elə aparırsınız. Bu yer deyib gülməyə yeri deyil. Deyib gülməyin yerləri var. Bura ibrət almaq yeridir. İbrət də nədir? İbrət yəni özünlə tətbiq edəsən hər şey öz içə və daxili və yönəldəsən özünlə məşğul ol Allahı görəcəksən və sevəcəksən görəcəksən nə gözəl Allahdır işi gücü mənim islahımdır bu qədər dünyanı belə tənzimləyir ki mənə özümü tanıtdırsın səhflərimdən ağah eləsin işi gücü məni təmizləməkdir Onda bəlalarıyla bir yerdə sevməyə başlayacaqsans ki, bunun hər işi mənim islahım çundu. Bax, mənim bu zəifliyimi bu hadisə ilə islah etmək istəyir. Flan zəifliyimi, flan hadisə ilə başlayaqsan Allaha aşiq olmağa, Allahı sevməyə başlayacaqsan. Özünü hesaba çək ki, Allahı tanıyasan və sevəsən və başqalarını tanıyıb sevəsən. Özümüzü necə mühasibə edəyək? Hansı üsulla, hansı qayda ilə? O barədə fürsət olsa gələn cümələrdə yenə də danışarıq ki